Şair, bir çox şairlərin qəlbində nakam sevgi, gizli məhəbbət tuğyan eləyir. Məhz onun səbəbində gözəl şeirlər yazırlar, ərsəyə gətirirlər. Sizin də kitabınızda Nakam Məhəbbət adlı bir şeir var. İstərdim ki, onu sizin öz səsinizdən dinləyək. Gözlədim yolunu, niyə gəlmədin? Sevginin qədrini əbəs bilmədin. Ayrılıq əbədi gülüm, əlvida. Dözərmi ürəyim sənsiz dünyada? Dərdlərə salmısan cavan çağında. Qurudu güllərim könül bağında. Məcnun da Leylini qəlbinə saldı. Nə fayda axırda Leylisiz qaldı. Kərəm tək alışıb oduna yandım. Özümə səni mən pərvanə sandım. Gülmədi üzümüz, düşdük aralı. Gedəcəm məzara, qəlbi yaralı. Yaqub oğlu soraq etdi hər yanı. Bibəfa dünyada əridi canı. Qəm etmə talehin üzü dönəndə. Heç oldu məhəbbət söndü sinəmdə. Çox sağ olun, var olun.